ADEX 2024 Azərbaycan Beynəlxalq Müdafiə Sərgisindən söz düşmüşkən, sərgidə Azərbaycanda istehsal olunan Zəngəzur pilotsuz uçuş aparatı yer alıb. Pilotsuz uçuş aparatı ilə ilk dəfədir ki, nümayiş olunur. PUA işğaldan azad edilən ərazilər minalardan təmizləndikdən sonra torpaqda qalan radiasiyanın aradan qaldırılmasında vaxta əhəmiyyətli dərəcədə qənaət edir. Onun təkmilləşdirilərək döyüş zamanı istifadəsi də nəzərdə tutulub, 5-ci beynəlxalq hərbi sərgidə Azərbaycan istehsalı başqa silah və texnikalar da nümayiş etdirilib. Azərbaycanla hazırda davam edən müqavilələrimiz var. İnvestisiya qoyulub. Burada birgə müəssisə də fəaliyyət göstərir. Bunu ADEX sərgisində iştirak edən Qətərin Barzan Holdings şirkətinin proqram inkişafı direktoru Sultan İbrahim Alkuvari deyib. O bildirib ki, şirkət hərbi geyimlər silah-sursat istehsal edərək dünya bazarına çıxarır. Burada, Azərbaycanda ilk dəfə ADEX-də iştirak etdiyimiz üçün çox şadıq. Bu iştirak bizim Azərbaycan bazarına sadiqliyimizi göstərmək baxımından olduqca vacibdir. Biz burada sursatdan tutmuş atıcı silahlara, texnoloji həllərə qədər bir çox məhsul çeşidini sərgiləyirik. Serbiya nümayəndələri məhsullarının həm NATO, həm də Rusiya standartlarına cavab verdiyini bildiriblər. İstehsal etdikləri hərbi sursatlar arasında minamyot, artilleriya, tank, raket, qrantamyot, hərbi maşın, təlim təyyarələri, həmçinin xüsusi təyinatlı qayıqlar var. Biz ona görə burada iştirak edirik ki, bu sərgi Mərkəzi və Qərb Asiya dövlətlərini əhatə edən çox əhəmiyyətli sərgidir. Biz həm texnologiyaların mübadiləsi sahəsində işləyirik, həmçinin silah sistemlərinin və ağır artilleriyanın çatdırılmasının. Bizim stenddə ağır hərbi sursatlar, artilleriya, özü yeriyən artilleriyamız və raket artilleriyamız var. Bizim yeni hərbi sursatlarımız, yeni pilotsuz uçan aparatlarımız var. Sərgi xaricdən gələn qonaqların da marağına səbəb olub. Onlar burada müxtəlif texnoloji yeniliklərlə tanış olduqlarını bildiriblər. Çox maraqlı sərgidir. PUA-larla mübarizə, radio elektronika sahəsində çoxsaylı texnoloji yeniliklər var. Biz sərgiyə gəlməklə bu sahədə gələcək əməkdaşlıq üçün bir çox əlaqələr yaratmışıq. Bizi həmçinin təhlükəsizliyin təmin edilməsi, o cümlədən dövlət sərhədlərinin təhlükəsizliyinin təmini sahəsində innovativ texnologiyaların inkişafı ilə bağlı suallar maraqlandırır. Qeyd edək ki, Azərbaycan Beynəlxalq Müdafiə Sərgisi ilk dəfə 2014-cü ildə keçirilib. Daha sonra 2016, 2018, 2022-ci illərdə Bakı bu sərgiyə ev sahibliyi edib. Bu ilki sərgilərdə 37 ölkəni təmsil edən 218 şirkət iştirak edir. 14 ölkə milli pavilyonlardan təmsil olunur.